Bir çox insanlar üçün çətin olan, ağır duyğular yaşadıkları zaman o ola bilər yüksək, hədsiz təşviş olsun, qəzəb olsun, məyusluq olsun, nifrət olsun, çarəsizlik hissi olsun. Yəni heç fərqi yoxdur hansı hissdə. Aşırıdırsa insanda dözümsüzlük yaranır və çox vaxt o an hər hansısa bir qərarlar verir ki, yəni bu duyğudan qurtulmaq üçün, bax dözməmək üçün buna deyir ki, mən hansısa bir qərarı verməliyəm ki, mən mütləq indi bunu edim ki, nə isə bir addım atsın da həyatında önəmli olan bir vəssalam və qurtulum. Məsəl üçün də tutalım, xəyanətlə üzləşib insan və deyir ki, mən gedib tapacağam, sübut edəcəyəm və yaxud mən də əvəz çıxacağam. Yəni bir şeylər etmək istəyir ki, çox böyük məyusluq yaşayıb, ağır hisslər keçirdir, qəzəb, nifrət və düşünür ki, düşünür deməyim də və bu hiss ona o qədər ağırdır ki, o qədər dözə bilmir ki və həmən o an deyir ki, bir şey edim ki, yəni rahatlaşmaq istəyir insan. Və məsələn də bugün hansı hissi götürək danışaq, amma yenə də deyirəm, heç bir fərqi yoxdur, bu hansı hissdir, bu hansı duyğudur. Götürək təşvişi, düzdürmü? Məsələn, təşvişliyəm ki, mən tutalım, mən imtahanları yaxşı verə bilməyəcəyəm və yaxud çox yüksək təşviş mənə hərdən gəlir ki, mənim hansısa əziz bir insanım bir xəstəliyə tutular, düçar olar. Bu təşviş duyğusuyla, bu məyusluq, qəzəb, yenə də heç bir fərqi yoxdur. Bu yaşadığınız hansı bir ağır duyğudur, dözə bilmirsiniz, elə bilirsiniz. Yəni az qala ağlınızı itirəcəksiniz ki, mən nə edim? Və bir çox insanlar bunu edə bilmirlər ki, və əslində ən faydalısı budur ki, tək-bətək özü ilə bu duyğunun içində qalma. Yəni duyğularını yönləndirmək, duyğularını dəyişdirmək, duyğularını özü üçün sağlam şəkildə görə bilmək, başa düşmək. Yəni bir çoxumuza çatışmayan məhz budur. Yəni təşviş yüksək həddə çatıbsa, çox böyük bir narahatçılıq içindəsiniz ki, məsələn də ay mən hansısa bir tutalım, bir iş qururam, bir biznesdə mən bura böyük bir məbləğ pul qoymuşam və birdən mənim bu işim baş tutmaz, birdən məni kimlərsə alladar, ziyan çəkərəm maddi baxımdan. Və yəni ki, fərqi yoxdur da, insanın təşvişi bir çox şeylə bağlı ola bilər. Ümumiyyətlə ola bilər ki, təşvişli insandır. Gün ərzində hələ daim ona bu təşviş aşırı dərəcədə gəlir. Bir çox şeylərlə bağlı. Gah sağlamlığı ilə bağlı, gah əzizləri ilə bağlı, gah maddi durumu ilə bağlı. Yəni insan dediyim kimi bir çoxları bu duyğulardan qorxurlar. Yəni zəng eləyəndə də tutalım deyirlər ki, və yaxud da yazanda, tutalım müraciət edəndə, mən biri deyir ki, çox əsəbiyəm, çox hər şeyə reaksiya verirəm. Başqası deyir ki, mən hədsiz təşvişliyəm, çox qorxu keçirdirəm və qorxular məni yorub hədsiz. Yəni ki, burada nə baş verir? İnsan demək istəyir ki, mən öz duyğularımı tənzimləyə bilmirəm, mən onları idarə edə bilmirəm, onlar məni çox yorublar, mən öz duyğularım mənə əziyyət verirlər. Yəni ki, demək istədiyi əslində budur da və məni elə çıxır ki, yardım edin, mən bu duyğularımdan azad olum. Əslində insana azad olmaq yox, duyğularından azad olmaq yox, duyğularını anlamaq ki, bunun kökü hardan gəlir? Səbəb
nədir, nələrdir? Məsələn, anlayanda ki, bax, bu duyğunu mənim psixikam, sinir sistemim, məndəki hormonal fon yaradır. Yəni, yaradıcısı mənəm, düzdürmü? Mənim verdiyim reaksiya hansısa bir hadisələrə və yaxud düşüncələrə. Yəni, bunu anlayanda artıq insan ki, bax, bu mənim özümün verdiyim reaksiyadır da, bədənimin. Və demək ki, bu mənə aiddir də, düzdür? Yəni, aydın məsələdir ki, bu mən yaratmışam da bunu, bilərək və yaxud bilməyərək, əsasən də bilməyərək, düzdürmü? Yəni, mən yaratmışamsa, mən idarə edə bilərəm. Mən azalda da bilərəm, mən çoxalda da bilərəm. Yəni, daim təşviş içində olan məsələn insan necə olur hələ birinci az gəlir də təşvişin qədəri çox olmur əsasən. Yavaş-yavaş güclənir, çoxalır və axırtıq lap böyük vahimə içində olur insan. Yəni, onu gücləndirən nədir orada? Düşüncələr arxa-arxaya gəlirlər də. Arxa-arxaya negativ qorxudan adamın düşüncələr gəlir. Yəni ki, bir dənə balaca qığılcımdan böyük bir, elə bir ki, alov yaranır da. Tonqal deyə yaranır. Və baxın, mənim istifadə etdiyim özümün çox ağır duyğular keçirdəndə, bu qəzəbdirsə, bu məyusluqdursa, bu hər hansı bir duyğudursa, təşviş də əlbəttə ki, ola bilər. Yəni, özümün elədiyi və çox da tövsiyə etdiyim variant metoddur bu. Yəni, bu bizdə nəyi yaradır? Bax, hələ indi nə danışacaq, amma mən nə edirəm? Və bunu bilən bir çox insanlar edirlər əslində, bir çox da etmir. Yəni, bu emosional intellektin var olması deməkdir. Yəni, emosiyalar hamısında var, düzdürmü? Amma emosional intellekt hər kəsdə yoxdur deyə və bu da bir köməkçi belə bir variantdır ki, bu metod sizə yardım edəcək ki, siz daha da çox fərqindəliyiniz olsun, daha da geniş görə biləsiniz. Çünki ağır duyğular keçirəndə insan, fərqi yoxdur hansı ağır duyğuda, bu düşüncəni darlaşdırır. İnsan geniş düşünmək qabiliyyətini itirir o an. İtirir və təkbətək özünlə bu duyğunun içində qorxmadan qalıb, sadəcə bir dənə birinci onu demək ki, bu mənim içində yaranıb indi. Bu mənlə əlaqəsi var və indi mən bu duyğularla nə istəsəm edərəm. Çoxalda da bilərəm, azalda da bilərəm. Suni şəkildə azaltmaqdan, yəni danışmıram burada oturub nəfəs məşqi edəsən, nəfəs məşqi də o heç, məsələn də panik ataklarda falan mümkündür. Hədsiz çox təşviş olanda yenə biraz nəfəs məşqi dalıca bunu etmək yenə də mümkündür. Demək, oturursan, düşünürsən ki, mən nəyə qarşıyam burada? İstəmədiyim nədir? Mən nədən məmnun deyiləm? Nə istəyirəm baş verməsin? Və yaxud baş verib, hər neysə baş verib və bu baş verənlə mən niyə razı deyiləm? Mənim burada itirdiklərim nədir ki? Yəni, itirdiyim nədir? Qazandığım nədir? Qorxduqlarım nədir? Çəkindiyim nədir? Və mən məsəl üçün nəyinsə baş verməsindən çox çəkinirəm, qorxuram, ehtiyat edirəmsə, tutalım. Bu baş verəndən sonra ən qorxduğum nədirsə, baş verdisə, tutalım. Sonraki addımlarım mənim nə ola bilər? Mənim bu hər nədirsə qorxduğum, çəkindiyim, ehtiyat etdiyim
məndə qəzəb yaradan, təşviş yaradan hər nədirsə. Bu elə bir şeydir ki, mənim üçün hava və su qədər önəmlidir, yoxsa mən bunu abartmışam. Mənim qorxum ümumiyyətlə indi burada qəzəbim abartılıdırmı? Əksər hallarda demək olar ki, abartılı olur. Yəni abartılı deyilsə, mən haqlıyamsa, yenə də mən hansı addımlar ata bilərəm və yaxud bəlkə heç bir addım atmamalıyam. Sadəcə dayanıb gözləməliyəm. Hadisələr, yəni ki, mümkün olduğu qədər hal-hazırda özləri yəni cərəyan etsinlər. Yəni öz axına buraxmaq bəlkə lazımdır hələ ki. Düzdürmü? Yəni bir neçə dəfə bunu denəsəniz, yəni hal-hazırda həyatın elə dönəmindəsinizsə, tez-tez ağır duyğular keçirirsinizsə, bu xüsusən sizə lazımdır. Bunun lazımdır deməyim də, sizin buna çox ehtiyacınız var. Çünki görəndə ki, mən oturub bu duyğuları mənə belə təzyiq göstərərkən, bu duyğuların içində hələ bil mən batıb gedərkən də, hələ bil bir bataqlıqdayam, bu duyğular məni bataqlıq kimi çəkirlər də, içəri çəkirlər, mən çıxa bilmirəm. Düzdürmü? Yəni başımı itirirəm də faktiki olaraq. Yəni bataqlıqla necə baş edə bilərəm? Bu duyğularla necə baş edə bilərəm? Yəni duyğunun bir tərəfdən həm içində qalırsan, bir tərəfdən də kənardan tamamilə baxırsan, yaxşı, tutalım mənim yerimdə bir başqası, tanıdığım, daha belə özünü ələ ala bilən, müdrikcəsinə yaşaya bilən, tanıdığım hansı insan, məsəl üçün, mən ona hələ bir pərəstiş edirəm, düz insan sayıram, belə qərarlarını düzgün verir həyatda, elə bir böyük mənfiləri yoxdur xarakterində. Məsəl üçün, hansısa bir insan belə nümunə getirirsiniz, 1 və yaxud 2, 3. O burada necə reaksiya verərdi, neyniyərdi? Və yaxud bu situasiyada, bax, bu mənə təşvişə salan, məndə qəzəb yaradan bu situasiya bir başqasında olsa idi, məsələn, bu tutalım mənim qonşumun, yaxın qonşumda bu baş verir. Və yaxud bu düşüncə mənim yaxın rəfiqəmə gəlib ki, bu düşüncə onu çox qorxudur ki, ay filan şey birdən baş verər. Mən onda ona nələr deyərdim? Mən onda necə çalışardım bura aydınlıq gətirək bu məsələyə? Həqiqətən nə dərəcədə bu məsələ çətindir, ağırdır. Yəni çox ağır duyğular keçirəndə insanla baş verir. Çox ağır duyğular keçirəndə yenə də insan özünü çarəsiz hiss edir. Ağır duyğular keçirəndə insan yenə də baxın, istər bu qəzəb olsun, nifrət, məyusluq, təşviş. İnsan belə bir elə bir haqsızlığın içindədir. Haqsızlıqlar baş verir, ədalətsiz nələrsə baş verə bilər və yaxud düşünür. Və bunu düşündükcə də, yəni mənə qarşı haqsızlıqdır və yaxud mənim əzizimə, yaxınıma qarşı bu haqsızlıqdır. Yəni bu tərəfdən ancaq düşündükcə əlbəttə ki, bu həmin duyğu daha çox olacaq. Yəni nə dərəcədə haqsızam, haqlıyam? Yox. Kökü hardan gəlir? Nə baş verir? Nələr səbəb oldu? Kimlər burada səhv buraxdı? Mən mi səhv buraxdım? Mənə bu bir təcrübə kimi, hansı təcrübəni mən burada qazandım? Nələr anlamış oldum?
Yəni bu cür düşündükcə, analiz etdikcə, yəni duyğu mənə aiddir də. Mən bunu əslində hər cür fırlada bilərəm, hər cür çevirə bilərəm. Yəni plastilin kimi əslində o duyğunu hər cür nə istəsəz ondan düzəldə bilərsiniz. Yəni çox ağır duyğu keçirəndə insan hansısa bir yəni musiqi də insan əhval-ruhiyyəsini belə baxanda dəyişə bilər. Hansısa film, adi bir gəzinti. Yəni insan duyğularına hər şey təsir göstərə bilər əslində. Kənardan da nəyisə təsir göstərə bilir. Amma hər zaman sən çalışanda ki, kənardan nə eləsə duyğularını yatışdırasan, ay mən kimləsə zəng eləyim, danışım, qoy biraz danışım, onunla sakitləşim, rahatlaşım. Və yaxud ay gəl mən bir özümün başını qatım, hansısa film seyr edim. Yəni qaçırsan da, həll etmədən qaçırsan. Məsələni çözməkdən qaçırsan, özünü anlamaqdan qaçırsan, fərqindəlikdən qaçırsan, özünlə üzbəüz qalmaqdan qaçırsan. Yəni hər zaman sən bunu kənar bir nə iləsə yatızdırmağa çalışsan ağır duyğunu, məsələn siqaretlə yatızdıran var. Düzdürmü? Gedib hardasa məsəl üçün nərdə oynamaqla kişilər var, yatızdırırlar. Belə də gedim oturum çayxanada danışaq, gülək, neyniyək və sonra bu ağır duyğudan qaçım mən. Yəni hər zaman kənar bir neysə təsirləri bura cəlb edəndə elə bil ki sən, yəni bu emosional intellektin yaranması mümkün deyil də. Müəyyən qədər sən burada bir şey eləyirsən özün üçün, çünki dözə bilmirsən. Amma sən bir neçə dəfə bunu denəsən, bu səndə vərdiş halı alsa ki, mən duyğularımı kənardan nə eləsə, bastırmağa, yatızdırmağa çalışmayım. Yəni ki, kənardan nə eləsə sən duyğularını hər zaman yatızdıranda və hansısa mühüm bir məsələdir onu çözməyəndə və yaxud orada bir fərqindəlik yaranmayanda ki, bu nədən baş verir? Mən bəlkə illərdir bu vəziyyətin içindəyəm. Niyə mən illərdir bu vəziyyətin içindəyəm? Ancaq ötüşdürəndə elə bil, kənardan hansısa bir vasitələrlə özünü sakitləşdirəndə, sən neyinsə burada psixoloji müdafiə mexanizmidir da. Sən bunu elə bil qaçınma müdafiə mexanizmi deyə bilərik, bastırırsan deyə bilərik. Düzdürmü? Yəni psixoloji müdafiə mexanizmləri bizə hər zaman o an yardım edirlər. Düzdürmü? Amma əksər hallarda ümumi bizə elə bilin ki, nələri ki çözməliyik, nə ki heç cür çözmürük. Dayanmışıq, qalmışıq, hansısa bir situasiyanın içində vəziyyət, hal fərqi yoxdur. Uzun zaman, aylar, illər keçir. Yəni orada artıq psixoloji müdafiə mexanizmləri, özünü qoruma mexanizmləri burada bizim əleyhimizə çalışırlar. Yəni gözəl fərqindəlik yaranır insanda, duyğuları ilə təkbətək qalıb, anlayanda bu duyğu hardan gəlir, səbəb nədir, necə olur güclənir, necə olur pik həddinə çatır, mən hər dəfə bu duyğularımla nə edirəm, uzun zamandır mən yalnız bu cür sakitləşdirirəm özümü. Yenə də deyirəm, biri zəng edir, kimləsə danışır, biri hardasa gəlir, gəzir, biri gedir, nələrsə özünə alır, biri yemək ilə başını qatır və artıq çoxlu çəki yığır. Yəni hər kəsdə fərqlidir də. Ola bilər insan hər zaman eyni vasitəyə əl atsın, eyni metoddan istifadə etsin, tutalım hər dəfə yeməklə öz emosional o disbalansı hələ bir balans yaradır da, müəyyən qədər də sakitləşdirir özünü. Amma həyatında olan hər hansı bir problemlərdirsə, onlar illərlə qalır yerində. Yəni ola bilər insan bəzən nə bilim musiqi dinləməyi seçir, bəzən atışdırmağı nələrisə seçir. Yəni bir neçə müdafiə mexanizmi var, amma hər dəfə bu kənardan nə isə baş verir.
və yaxud özü özünə tutalım deyir ki, əşi heç nə olmaz. Bu günə qədər yola vermişəm, hələ indi də yola verəm. Bu günə qədər dözmüşəm, yenə dözərəm. Sevmədiyi bir işdə çalışır. Yəni ki, orada kollektiv heç ürəyici deyil və yaxud müdür ürəyici deyil. Ürəyici deyil də deməyim, belə dominant insandır, belə avtoritardır, belə orada müəyyən bir təzyiqlər var, psixoloji, fərqli də. Bir sözlə diskomfortdur da onun üçün və tutalım ki, get-gedə tutalım, siqaret çəkməyini çoxaldır və yaxud axşamlar işdən çıxdı, gedir, hardasa oturur, hansısa bir spirtli içkilər qəbul edir. Yəni, ağır duyğulardan qaçmaq hər zaman odur ki, yəni sən nələrsə çözməyi ehtiyat edirsən, konkret qərar verib, vəssalam, mən bundan sonra belə edirəm. Çünki artıq hansısa vəziyyət məni belə bezdirib, artıq hansısa vəziyyət məni bu vəziyyətdə qala-qala tutalım ki, ancaq mən daha da çox tutalım, alçalıram. Ancaq daha çox utanc yaranır, ancaq daha çox özümü günahkar hiss edirəm. Yəni, fərqlidir. Əsasən insanda uzun aylarla, illərlə əgər yaranırsa, gün ərzində hər gün ağır duyğular və heç onlarla baş edə bilmir. Vəssalam, ən gözəl elə bilin çarə, yəni emosional intellekti inkişaf etdirmək. Ağır duyğuları yaradan nədir? Gərginlik. Gərgin faktiki olaraq hər hansı bir situasiyada ola bilər. Uzun müddətdir də, düzdür. Uzun müddət xəyanətə göz yuman insanlar, uzun müddət özünü əzdirən insanlar, uzun müddət alçaldılan, uzun müddət belə heçə sayılan insan və yaxud istifadə olunan insan. Fərqi yoxdur. Burada neylər isə baş verir və yaxud özü-özünə çox tələbkar olan insan, vacib deyil kimsə kənardan nə isə etmiş olsun, o gərginliyi yaratsın. İnsan özü-özünə çox tələbkar ola bilər, çox qadağaları ola bilər, çox belə fərqli patoloji məcburiyyətləri ola bilər. Məsələn, tutalım da, deyə bilər özünə ki, mənə kim müraciət edirsə, hansısa bir çətinliyə düşəndə eləyəndə mən yox, hər zaman hər kəsə kömək etməliyəm, yəni yox deyə bilmir və hər zaman çox insanlara hən deyir. Yəni öz əleyhinə olaraq, düzdürmü? Yəni fərqi yoxdur. Gərginlik nə ilə bağlıdır? Gərginlik kənardan hansısa şəxslər də yarada bilər və kənardan yaradan şəxs necə yaradır sən həyatında gərginliyi? Mütləq ki, sənin burada daxili icazən var. Daxili olan belə yox demək qabiliyyətin, qarşı çıxmaq qabiliyyətin, bacarığın zəifdir. İnkişaf olunmayıb zamanında, ötürülməyib, aşılanmayıb zamanında və yaxud yenə insanın özü-özünə müəyyən inancların nəticəsində, məsəl üçün, tutalım da, ətrafında deməyim də, tutalım valideynlərin haçansa boşanmış bir insanlar olublar, yəni yarımçıq bir ailədə böyüyüb uşaq, ətrafında da gördüyü bir neçə də belə ailə var ki, harada ki, tutalım, ailələr möhkəm deyil, çox dava-dalaş olur, belə stabil deyil də ailədə vəziyyət. Və məsələn, qərar verir ki, yox, tutalım, ailə qurmaq bir şey deyil, istəmirəm, lazım deyil, hələ ömür boyu belə yola verərəm həyatımı. Yəni, belə inanc yaranır onda. Və artıq tutalım ki, qarşına sevdiyi bir insan da çıxanda, çox bəyəndiyi, çox ona uyğun olduğu, bu qorxular o qədər çoxdur ki, özünə icazə verə bilmir ki, mən bu ailə həyatını qurum, yaradım, hələ bir risk etməyə qorxur. İnancı çox böyüdür ki,
tutalım deyir ki, indiki zamanında boşanmalar çoxdur, nəyə lazım? Bəlkə mən də bir müddət sonra o boşananların sırasında olacağam. Bildiniz necə? Yəni çox istəyir, amma heç özünə icazə verə bilmir. Yəni münasibəti yarımçıq qoyur, insandan tutalım ayrılır istəmədiyi halda, qorxuları çoxdur deyə. Yəni insanın özünə göstərdiyi təzyiqlərin nəticəsində də müəyyən, amma təkbətək qalanda sonra özü ilə deyir ki, ay Allah, bəs yaxşı, bəs mən qocalanda axı tamamilə tək olacağam. Mən qocalanda məsələn, bəs heç əgər mən evlənməsəm, onda evladlarım da olmasa, yəni dünyaya uşaqlarım gəlməsə, mənim evladlarım olmasa, bəs qocalanda lap tək onda olaram. Lap tamamən heç kəssiz olaram. Və məsəl üçün bunları düşünəndə artıq təşviş hissi çoxalır, məyusluq ola bilər, həyatla bağlı, özü ilə bağlı. Və yaxud hələ həmin insan tutalım ki, gedib hansısa bir məclisdədir və harasa gedib də məclis olmasın da, gəzintiyə çıxıb tutalım, düzdürmü? Görür ailə, uşaqlar, nə bilim, həyat yoldaşı, arvadı, məsələn, indi bu oğlandırsa, kişi xəyalağıdırsa, deyir, düşünür ki, baxır və istər-istəməz deyir ki, gərək filan kəslə nə vaxtsa hələ ailə qurardım, gərək ondan ayrılmazdım. Və gəlir o ağır duyğular yavaş-yavaş yaranır. Bildiniz necə? Yəni, və o insan gedib tutalım siqaret çəkməkdən, içki içməkdən, başına nələrsə qatmaqdansa, oturub o duyğuların içində qalıb analiz etsə ki, yaxşı, nə gətirib çıxartdı məni bu cür həyata? Hansı qərarlarım, hansı inanclarım, hansı dəyərlərim, o dəyərlərin mənim həyatımı bərbad hala salıb, bərbad da olmasın, mənim həyatımda problemlər yaratdı. O dəyərlərdən bəlkə mən vazgeçsəm, həyatımda daha istədiyim şəkli alar. Bəlkə bu hiss elədiyim ağır duyğular da itər. Yəni, baxın belə, qaçma kənardakı vasitələrlə, vasitə demək də, kənardan olan hər nəsə gəlib istifadə edib bizim duyğularımızı bastırmasına yardım etsin. Yəni, biz əl atırıq da hansısa bir metodlara, nələrəsə ki, qaçım, bu duyğuları, tez bu duyğular məndən itsin. Heç dərmanları falan demədim, tez gedim mən nə bilim, valeriyan için, valakardin için, dilimin altına nə bilim, hansı dərmanı qoyum, onu eləyim, bunu eləyim, gedim kimlərləsə tez görüşüm. Oğlandırsa tutalım ki, bir neçə dənə eyni zamanda sevgilisi var, gəl oyla zəng eləyim, danışım, çıxım, görüşüm və yaxud hələ bu qız da ola bilər. Yəni, amma o mühüm olan hər nədirsə, onu çözməyə qorxur, ehtiyat edir, addım atmaq çətindir onu. Bəlkə bir dəfə addım atıb alınmayıb. Düşünür ki, yox, bəs olub, ikinci dəfə risk etmək istəmirəm, üçüncü dəfə risk etmək istəmirəm. Baxın belə. Sağ olun, görüşərik.